Bir dər vaxtınız xeyir hörmətli izləyicilər. ASTV xəbərin saat 13 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq başlayırıq anonslarla. İstismar müddəti başa çatmış və istifadəyə yararsız döyüş sursatlarının utilizasiyası davam edir. Müdafiə Nazirliyi bir daha partlayış işləri ilə əlaqədar əhalini təşvişə düşməməyə çağırdı. Düşmənin tərk etdiyi daha bir hərbi mövqeydən sursat aşkarlandı. Nikol Paşinyan yenə də gülünc vəziyyətə düşdü. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı dövlət başçılarının onlayn toplantısında çıxışı zamanı səsi iki dəfə kəsildi. Pandemiyayla mübarizə 20-25 milyard dollar vəsait tələb edir Ümumdünya Səhiyyə Təşkilatı. İndi isə ətraflı. 15 oktyabr 2020-ci il. Düz bir il əvvəl bugün oktyabrın 15-də Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusu vətən müharibəsindəki uğurlu yürüşünü davam etdirərək Füzuli rayonunun Arış, Cəbrayıl rayonunun Doşulu, Xocavənd rayonunun Edişə, Düdükçü, Edilli və Çıraquz kəndlərinə şanlı üçnəyli bayrağımızı sancmışdı. Prezident Ali Başkomandan İlham Əliyev bu barədə Twitter səhifəsində paylaşım etmişdi. Ötən ilin bu günü həmçinin Ermənistan Silahlı Qüvvələri humanitar ateşkəs rejimini kobudcasına pozaraq Goranboy, Tərtər, Ağdam və Ağcabədi rayonlarının ərazilərini ateşə tutmuşdu. Müharibənin bu günü daha çox ermənilərin Tərtəri vurması ilə yadda qalıb. Hər zaman dinç sakinləri hədəf seçən düşmən bu dəfə isə dini inanc yerlərini, xüsusən də qəbristanlıqları hədəf almışdı. İnsanların cəm şəkildə toplaşaraq dəfn mərasimində iştirak etdiyi vaxt mənfur düşmən öz çirkin əməlini həyata keçirmişdi. Ermənistan Silahlı Qüvvələrinin Tərtər Şəhər Qəbristanlığına ağır artilleriyadan intensiv atəş açması nəticəsində 4 mülki şəxs həlak olmuşdu. 4 nəfər isə ağır yaralanmışdı. Ağdamda isə 2 nəfər xəsarət almışdı. Ombudsman Səbinə Əliyeva Tərtər Şəhər Qəbristanlığındakı dəfn mərasimində toplaşmış mülki şəxslərin Ermənistan Silahlı Qüvvələri tərəfindən ağır artilleriya atəşinə tutulmasını il dönümü ilə əlaqədar bəyanat yayıb. Bildirilir ki, təkzib olunmaz sübutlara baxmayaraq, Ermənistan tərəfindən hərbi əməliyyatlar zamanı törədilmiş digər çoxsaylı müharibə cinayətləri kimi bu əmələ də beynəlxalq səviyyədə hüquqi qiymət verilməyib. Ombudsman insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, terror və digər vandalizm aktlarının törədilməsinə rəvac verən Ermənistanın siyasi hərbi rəhbərliyinə qarşı beynəlxalq hüquqi məsuliyyət müəyyənləşdirən zəruri tədbirlərin görülməsinə çağırış edib. Sənəd nüfuzlu beynəlxalq təşkilatlara göndərilib. Bir qədər əvvəl məlumat verdiyimiz kimi vətən müharibəsinin bu günündə Müzəffər Azərbaycan ordusu Xocavəndin Edilli kəndini işğaldan azad etdi. Bu kənd vaxtı ilə ermənilərin əsir saxladıqları azərbaycanlılara ağır işgəncələr verdiyi əsas yerlərdən olub. Bir vaxtlar əsir olmuş və sonradan xilas edilmiş vətəndaşlarımız həmin kəndə gedib başlarına gətirilən insanlıq əleyhinə cinayətlərdən danışıblar. Onların işgəncə gördükləri yerlərdə sərbəst hərəkət etməsi qisəsin qiyamətə qalmadığının növbəti təsdiqidir. Bura Xocavəndin Edilli kəndidir. Füsünkar təbiəti əsrarəngiz mənzərəsi ilə göz oxşuyur. Digər yerlərlə müqayisədə ermənilər burada müəyyən mənada infrastruktur yaratmağa çalışıblar, hətta evlər də tikiblər. Ancaq onların 30 il ərzində bizim evləri söküb, yerində tikdikləri hər nə varsa toyuq ini təəssüratı yaradır. Ən acısı isə odur ki, bu kənd həmvətənlərimizin başına gətirilən qan dondurucu hadisələrə şahidlik edir. Burada 6 ay əsirli həyat yaşamışıq. Gözümüzün qabağında o qədər gəlib mənim atamı döyüblər. Tapançanın qundağı ilə atam gözümüzün qabağında döyüldü. Ortada fənarka var idi. Atamı keçirdilər fənarkanın otayına. Otayda döyüldülər. Atam oradan qışqırdı, fənarkada bir çıxqılı belə deşik açdıq. Orada tez tələzik deşik açdıq ki, atamı görək nə qayırlar orada.
Qışqırdım, ay papa, başladım fenarkanı döyməyə. Uşaqlar da dalımcan başqalar. Ki bizim atamıza nə qarşısan. Yenə də biz bir elə qışqırdıq da, fenarkanı döydük də, qapını döydük də. Nə elədik də, o dərdə gördük atamızı çox incitdilər. Yermən dəmirdimir hamısı bədənimdən. Ondan da əziyyət çəkirəm. Məsələn deyim, 5 tane daşı buradan götürüm, aparım, qoyum bura, bir həftə yerdə qalıram. Burada olanda hisslərini sözlə ifadə etməkdə acizlik çəkirsən. İllərlə əsir və girov götürülmüş həmvətənlərimiz bax belə balaca, qaranlıq, soyuq otaqlarda saxlanılıblar. Çəkiclə, dəmirlə, armaturla döyülüblər. Onlara olmazın işgəncələr verilib, əzab çəkiblər. Bəziləri bu işgəncələrə dözməyərək ölüb. Bir çoxları isə intihar ediblər. Bıçaq vardı, bıçaq nə istəyirdi doğruya, bir başqası qoymadı ki, biz komandir deyir ki, sağdır. Məni getdilər, gözümü bağlayıb qalınqıya. Yıxdılar, ayaqlarını da qoydular belimə. Belimə gözümü bağlayıb, getdilər, atdılar qaraca. Qaraca? Hə, qaracdan sonra da getdilər, belə bir otaq idi, getdilər, atdılar ora. Elə atdığı günü armaturla, qaracda, təpiklə, dişmiş, hamısını söküblər. Kəhbəsinlə. Haradasa biz 7-8 ay pastan armaturla döyülmüş. Onlar vəhşidir. İnsan deyil onlar. Onlarda insanlıq yoxdur. Onlar vəhşidir. Kef istəyirdi, gələrdi, döyürdü. Kef istəmirdi, incidirdi. Neçə nəfər konkret olaraq burada saxlanılıb? Konkret olaraq hər bir məntəqə üzrə ümumilikdə 100 nəfərə yaxın. Sonradan 26-sı azadlığa buraxılmış. Bəli. 5 nəfərə yaxın itkin düşmüş, digərləri isə qətlə yetirilmişdir. Dünyanın bir çox ölkələrinin hərbi siyasi rəhbərləri soyqırım aktları törədib, qarşı tərəfin mülkü və ya hərbi qulluqçularına qarşı qeyri-insani hərəkətlərə yol veriblər. Ancaq gec və ya tez Haqada, Nürnbergdə cəzalandırılıblar. Yəni, Koçaryanlar, Ohanyanlar, Sarkisyanlar, Paşinyanlar unutmasınlar ki, yaşatdıqlarını yaşamadan ölməyəcəklər. Düşmənin tərk etdiyi daha bir hərbi mövqeydən sursat aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, son günlər keçirilən profilaktik nəzarət tədbirləri nəticəsində Xocavənd rayonu ərazisində düşmənin tərk etdiyi hərbi mövqeylərdən xeyli sayda döyüş sursatları aşkarlanıb. Həmin tədbirlərin davamı olaraq Xocavənd rayon polis şöbəsinin əməkdaşları rayonun Məmmədtərə kəndi ərazisində daha 28 ədəd qəlpəli top və 2 tank mərmisi götürərək aidiyyəti üzrə təhvil veriblər. Bu istiqamətdə tədbirlər davam etdirilir. Horadiz-Ağbənd dəmir yolu xəttinin minalardan təmizlənməsi 3 mərhələdə həyata keçirilir. Artıq 1-ci mərhələdə işlər yekunlaşıb. Bu barədə minalardan təmizləmə agentliyinin sədri Vüqar Süleymanov məlumat verib. Qeyd etmək istərdim ki, birinci mərhələyə düşən hissə ən çətin hissə idi. Çünki o keçmiş təməz xəttindən keçirdi və orada yüksək dərəcədə çirklənmiş ərazilərdən keçərək biz o, təmizləyib təhvil verdik. Müharibədən sonra Mina Təmizləmə Agentliyi tərəfindən 52 layihənin icrasına başlanılmışdır. O 52 layihədən 31 layihə artıq bitirilib təhvil verilmişdir. Azərbaycan ordusunun bölmələri istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının Seyfəli poligonunda utilizasiyasını davam etdirir. Müdafiə Nazirliyi bir daha partlayış işləri ilə əlaqədar əhalini təşvişə düşməməyə çağırıb. Bildirilib ki, narahatlığa heç bir əsas yoxdur. Astavi xəbəri izləyirsiniz. İslamabadda 44 günlük vətən müharibəsinə və Azərbaycanın bu müharibədə qazandığı zəfərə həsr olunan fotosərgi açılıb. Pakistan paytaxtının ən böyük ticarət mərkəzi olan Centaurus Mall-da təşkil olunan sərgidə 30 illik işğal dövründəki erməni vandalizmi fotoların dili ilə təqdim olunur. Ətraflı Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova xəbər verir.
Sərgi Pakistan İctimaiyyətini 44 günlük vətən müharibəsi barədə məlumatlandırmaq məqsədi ilə təşkil olunub. Burada ötən ilin sentyabrın 27-sindən başlayaraq Ermənistanın Azərbaycana qarşı təcavüzü və mülki əhaliyə qarşı raket hücumları nəticəsində Gəncə, Bərdə, Tərtər və digər yaşayış məntəqələrində həmvətənlərimizin həlak olması, eləcə də mülki infrastrukturlara dəyən zərər şəkillər vasitəsilə ziyarətçilərə çatdırılır. Sərgidə işğaldan azad olunan ərazilərdə aparılan bərpa və quruculuq işlərini, Şuşada keçirilən Xarı Bülbül Festivalı, Vaqif Poeziya günlərini əks etdirən fotoşəkillər də yer alıb. Hər gün təxminən 35 min adamın baş çəkdiyi ticarət mərkəzində quraşdırılan ekranda Ermənistanın 30 ilə yaxın Azərbaycan torpaqlarında törətdiyi vandallıqlar, tarixi, mədəni və dini abidələrin dağıdılması, məscidlərin təhqir olunması, eləcə də Prezident İlham Əliyevin işğaldan azad olunan ərazilərə səfərlərinə dair görüntülər nümayiş olunur. Pakistanın bir sıra rəsmi şəxsləri, ictimaiyyət və kütləvi informasiya vasitələri nümayəndələri, diplomatik korpusun üzvləri sərgini ziyarət ediblər. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərq Asiya Bürosu. Bugün daha 50 mənzil şəhid ailələri, müharibə əlilləri və görmə məhdudiyyətli şəxslərə təqdim edilib. Bu barədə daha ətraflı məlumatı bizimlə birbaşa bağlantı olan əməkdaşımız Leyla Abbasova çatdıracaq. Salam Leyla, hər vaxtın xeyir, buyur, söz səndədir. Tural, hər vaxtınız xeyir. Bəli, Abşeron rayonundayıq və bununla yanaşı Bakının Ramana, eləcə də Xocasən qəsəbələrində yeni yaşayış komplekslərində daha 50 mənzil şəhid ailəsi, eləcə də müharibə əlili görmə məhdudiyyətli şəxslər və dövlət uşaq müəssisələrinin məzunlarına təqdim edilib. Ümumiyyətlə, post-müharibə dövründə şəhid ailələri, eləcə də qazilərə geniş miqyaslı dəstək kampaniyaları həyata keçirilib və ümumilikdə isə indiyədək 31 min şəhid ailəsi, eləcə də qaziyə, eləcə də erməni terrorundan əziyyət çəkən şəxslərə 39 min istiqamətdə dəstək göstərilib. Bugün ümumiyyətlə indiyə qədər nə qədər şəhid ailəsi ümumiyyətlə bu kateqoriyadan olan şəxslərə nə qədər mənzillər verilib? Bundan sonraki planlar nədir? Bununla bağlı Sosial Xidmətlər Agentliyinin sədr müavini Zahir İbrahimov suallarımızı cavablandıracaq. Zahir müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Zahir müəllim, biz bugün təşəkkür edirəm. Biz bugün burada eləcə də Bakının digər nöqtələrində, iki nöqtəsində ümumiyyətlə 50 mənzilin verilməsinin şahidi olduq. İndiyə qədər bu kateqoriyadan olan şəxslərə nə qədər mənzil verilib və bundan sonraki gələcək planlar nədir ilin sonuna qədər? Bildiyiniz kimi cənab prezidentin 25 yanvarda imzaladığı müvafiq sərəncamla 2021-2025-ci illərdə mərhələli şəkildə 11 min bu kateqoriyadan olan şəxslər fərdi evlərlə və mənzillərlə təmin olunacaqlar. Bu ilki rəqəmimiz yəni ki 3 min şəhid ailəsini və müharibə əlilini mənzillərlə və fərdi evlərlə təmin etməkdir. Ümumiyyətlə, bu sərəncam 2014-2019-cu illərdə uçot alınmış şəxsləri, 2020-ci ildə həyata keçirilən hərbi əməliyyatlar və vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailələrini və bu müharibə zamanı əlillik qazanmış şəxsləri əhatə edir. Mənə maraqlıdır. Biz bilirik ki, paytaxtla yanaşı, Bakıyla yanaşı, fərdi mənzillərlə də təmin olunurlar bu kateqoriyadan olan şəxslər regionlarda və bir neçə gün öncə Samuqda ilə bunun şahidi olduq. Orada hazırda işlər nə yerdədir? Mən regionlarda bilirsiniz 3000 yəni bu təminatın 500-ünü fərdi evlər təşkil edir. Bunlar da regionlarda inşa olunacaqdır. Artıq onların da inşaatları davam edir. Bir qisminin artıq bu ilin sonuna qədər, ümumiyyətlə bir qismi bu yaxınlarda artıq təhvil veriləcəkdir və ilin sonuna qədər bu 500 fərdi evlərin təslimatı həyata keçiriləcəkdir. Eyni zamanda da 21 avqustda Lənkəran şəhərində 45 mənzillik bir binanın açılış həyata keçirildi və 45 vətən müharibəsi, əlil və şəhid ailəsi orada mənzillərlə təmin olundu. Eyni zamanda da 11 oktyabrda, yəni 5 gün bundan əvvəldə Samux rayonu Seyidlər kəndində bir yaşayış kompleksi açıldı. O da bu gördüyünüz buradakı Abşeron rayonunda olan kompleks kimidir. Yəni onun da məktəbi, bağçası və bütün infrastrukturları tamamlanmışdır. Orada da 50 imtiyazlı şəxs mənzillərlə təmin olmuşdur. Çox təşəkkür edirəm ətraflı məlumata görə və mən onu da qeyd edeyim ki, buradakı mənzillər 1, 2, 3 otaqlı və tam təmirlidir. Çatdıracağımız informasiyalar isə bunlardan ibarət idi.
Təşəkkürlər Leyla, minnətdarıq məlumatlara görə. Hörmətli izləyicilərimiz, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Leyla Abbasovaydı. Moskvada bir sıra ölkələrin hökumət rəsmilərinin, beynəlxalq təşkilatlar və neft-qaz şirkətləri rəhbərlərinin iştirakı ilə Rusiya Enerji Həftəsi adlı beynəlxalq forum keçirilib. Azərbaycanın energetika naziri Pərviz Şahbazov ənənəvi enerjinin gələcəyi, dünya karbohidrogenlərdən imtina etməyə hazırdırma adlı sessiya üzrə müzakirələrdə iştirak edib. Ölkəmizdə yaşıl enerjidən istifadənin genişləndirilməsi istiqamətində qəbul edilən strateji qərarlar və görülən işlərdən söhbət açıb. Xüsusilə dənizdə külək enerjisinin inkişafı üzrə mövcud potensial barədə məlumat verib. Energetika naziri beynəlxalq forum çərçivəsində bir sıra iki tərəfli görüşlər də keçirib. Görüşlərdə ölkələr arasında neft, qaz, yaşıl enerji sahələrində əməkdaşlıqdan irəli gələn məsələlər müzakirə edilib. Nikol Paşinyan yenə də gülünc vəziyyətə düşüb. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı dövlət başçılarının onlayn toplantısında çıxışı zamanı Paşinyanın çıxışı səsi iki dəfə kəsilib. Хотел бы также искренне поприветствовать президента Республики Узбекистан Шавката. Звук пропал. Я прошу технических экспертов посмотреть. А. Спасибо. Сейчас работает, нет уже? Ну, я поприветствовал президента Республики Узбекистан и президента Республики Куба. Уважаемые коллеги, вполне очевидно, что вопросы формирования общих рынков электроэнергии, газа, нефти и нефтепродуктов на пространстве ЕАЭС относятся к... Dünyada indiyədək yeni növ koronavirus aşkarlanan insanların sayı 240 milyon yarım ötüb. Rəsmi statistikalara əsasən yoluxanların 4 milyon 838 milyon yaxını bu infeksiyanın qurbanı olub. Dünya Səhiyyə Təşkilatı pandemiya ilə mübarizə üçün 20-25 milyard dollar vəsaitə ehtiyac olduğunu açıqlayıb. İtaliyada bugündən etibarən bütün iş yerlərində COVID-19 sertifikatı tələb olunur. Koronavirus pandemiyası ilə mübarizə üçün 20-25 milyard dollar vəsait tələb olunur. Bu ilin sonuna kimi bütün ölkələrdə əhalinin 40%-nin, gələn ilin ortalarına qədər isə 70%-nin peyvəndlənməsi hədəfini dəstəkləmək üçün vacibdir. Bu sözləri böyük 20-lik ölkələrinin maliyyə nazirlərinin görüşündə Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus deyib. O, pandemiyalara hazırlıqla bağlı hazırki maliyyələşmə strukturunun qarşıya qoyulan hədəfə uyğun gəlmədiyini bildirir. Ghebreyesus bildirib ki, maliyyələşmə həddindən artıq azdır və kifayət qədər əl çatan deyil. Təşkilat rəhbərinin sözlərinə görə COVID-19 pandemiyası bir həqiqəti nümayiş etdirdi. Xəstəliyin qarşısını almaq onu müalicə etməkdən yaxşıdır. İtaliyada bugündən etibarən bütün iş yerlərində COVID-19 sertifikatı tələb olunur. Həm dövlət, həm də özəl sektorda işləyənlər peyvənd olunduqlarını, xəstəliyi keçirdiklərini və ya testin neqativ nəticəsini əks etdirən bu sənədi təqdim etməlidirlər. İndiyə qədər bu tələb yalnız təhsil müəssisələrinin işçiləri və universitet tələbələrinə şamil edilirdi. Müvafiq sertifikatı olmayan işçi 1500 avroya dək cərimələnə və işdən ödəniş edilmədən kənarlaşdırıla bilər. Amerika Birləşmiş Ştatlarında Moderna vaksininin yaşı 65-dən yuxarı və xəstəliyi ağır keçirmə riski yüksək olan şəxslərdə booster doza kimi istifadəsinə razılıq verilib. Qida və dərman vasitələrinin keyfiyyətinə nəzarət idarəsinin məşvərət şurası yekdilliklə bu tövsiyənin lehinə səs verib. Yaxın günlərdə bu məsələyə idarənin məsul şəxsləri tərəfindən baxılacaq. Bundan sonra qida və dərman vasitələrinin keyfiyyətinə nəzarət idarəsi sözü gedən preparatın booster dozasının istifadəsinə dair konkret tövsiyələr açıqlayacaq. Fərda Abbasova, Xəyalə Məmmədova, xəbərlər. ASTV xəbərin saat 12 olan buraxılışını təqdim etdiyi hadisələrin inkişafını sosial şəbəkə hesablarımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.